Vaxtilə tarixi İpək yolu qədim yaşayış məskəni olan Astaranın ərazisindən keçib. Hirkan Milli Parkının çox hissəsi Astara rayonundadır. Astara həm də qədim tarixə malik bir çox abidələrlə zəngin diyardır. Rayon ərazisindəki ən maraqlı abidə hazırda Tarix Diyarşünaslıq Muzeyində saxlanılan Daş İnsan heykəlidir. Bu daş heykəlin 2000 ildən çox yaşı var. Səkkiz mindən çox eksponatı olan muzeydə daş, dəmir, tunç dövrlərinə aid yadigarlar da mövcuddur. Rayonun bir çox qədim yaşayış məntəqələrində yüzlərlə arxeoloji cəhətdən öyrənilməyən maddi mədəniyyət abidələri öz tədqiqatçısını gözləyir. Hamuşam kəndin ərazisi tarixi abidələrlə belə demək mümkünsə zəngindir. Ərazidə 7 ziyarətgah var. Bu ziyarətgahlar orta əsrlərdən tutmuş ta 20-ci əsrin əvvəllərinə kimi bu kəndə yaşamış müxtəlif dövrün təriqət sahibləri, görkəmli tarixi şəxsiyyətləri olmuşdur ki, xalq onları öz yaddaşlarında yaşadır. Belə kəndin girəcəyində Hacı Məhəmməd Şərif Əfqani piri yerləşir. Hacı Məhəmməd Şərif Əfqani 19-cu əsrin ortaları, 20-ci əsrin əvvəllərində bu bölgədə yaşamışdır. 1914-16-cı illərdə məhz bu kəndə yaşamış və burada vəfat etmişdir. Astara və Lirik rayonları sərhəddində qərb-şərq istiqamətində uzanan dağ silsiləsinin üzərində Nudiz Qala adlı Çılpaq Qaya bu dağların seçilən zirvələrindən biridir. Çılpaq Qayanın 25-30 kvadrat metr olan üst səthi üfüqü meydançadan ibarətdir. Qalanın şimal yamacı və onun ətəyindəki sahədə arasında şirli qab hissələri olan saxsı nümunələrə rast gəlinir. Tapıntılara əsasən bu ərazi eramızdan əvvəl 1-ci minilliyin sonundan bizim eranın 2-ci minilliyinin əvvəllərinə qədər vaxtaşırı istifadə olunub. Nudiz qaladan qərb-şərq istiqamətində 150 metrlik ərazidə onlarla qurqana rast gəlmək mümkündür. Muzeylər məskəni adlandırılan əsrarəngiz Sım kəndi Astaranın ən yüksək qədim yaşayış məntəqələrindən biridir. 9-10-cu əsrlərə aid olan Sım yaşayış yeri ölkə əhəmiyyətli tarixi abidədir. Kənddə tərkibi minerallarla zəngin 70-dən çox bulaq, hündürlüyü 25-30 metrə çatan 2 şəlalə, 20-yə yaxın qəbristanlıq var. Kənddən keçən mərkəzi yol boyunca müxtəlif yerlərdə orta əsrlərə aid qəbristanlıqların qalıqlarına təsadüf olunur. Bəzi yerlərdə bu rayon üçün xas olan pilləvari qəbrüstü daşlar qalmaqdadır. İlkin arxeoloji qazıntılar Sımda yaşayışın eramızdan əvvəllərə gedib çıxdığını göstərir. Sım qayalar məskənidir. Kəndin ortasında, eləcə də hər həyətdə nəhəng qaya parçaları durur. Kənd üzəri mixi yazıları ilə dolu qayalarla əhatə olunub. Mürəkkəb formalı böyük daşlardan birini yerli sakinlər Padşah taxtı adlandırır.